Hazırda Tovuz rayonu Qaralar kəndindəyik. Çoxları bəlkə də bilmir, Qaralar kəndi Tovuzun ən ucqar kəndlərindən biridir. Eyni zamanda mənfur düşmənlə sərhəd olan bir kənddir. Bugün şəhidimiz 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi Qasımov Mustafanın 3-cü il dönümüdür. Bizlər də hər zaman olduğu kimi gəlmişik şəhidimizin ziyarətinə. Burada bir şəhidimiz var. Hər zaman gələndə gəlib ziyarət eləyirik. Allah cəm şəhidlərimizin ruhunu şad etsin. Məkanını cənnət etsin. Hər biri bizim üçün bir qəhrəmandır. 1994-cü il şəhidi Mənaf Tahir ruhunu şad olsun. Qəhrəman idi.